Salam, hörmətli tamaşaçılar, xoş gördük hər birinizi. Biz yenidən Çox Yaşa efirindəyik. Ümid edirəm ki, yaxşısınız. Virus aramızda hələ də dolaşsa da ruh halınızı yüksək tutmağa çalışırsınız. Bugünkü mövzumuz şəkərli diabetdən əziyyət çəkən insanların ayaqlarında rast gəlinən xoralardan olacaq. Düzdür, mövzumuz o qədər də ürəkaçan deyil, amma bunun yaxşı tərəfi də var ki, bu xoralar, yaralar sağaldıla bilir və məhz inteqrativ tibb sahəsində sağaldıla bilir. Qonağımız bioloji Təbabət Klinikasının terapevt həkimi, inteqrativ tibb həkimi, biotənzimləyici, terapiya üzrə mütəxəssis Arzu xanım Musayevadır. Diabet xəstələri arasında aşağı ətraflarda gecikmiş fəsadlardır. Bu patologiyanın, bu problemin inteqrativ tibblə müalicəsindən danışaq. Qaranlıq mikroskopik müayinənin böyük məlumatları, informasiyası olur. Görməmiş, o ayaqdakı ləkələri izləməmiş ilkin şikayətlərdə müraciətləridir. Şəkərli diabetə olan pasiyent zaten aterosklerozu sürətləndirəcək. Bioloji təbabət, biotənzimləyici terapiya belə hallarda nə verə bilir xəstələrimizə? Orqanizmdən toksinlərin təmizlənməsi üçün drenaj detoksikasiya deyilən metodumuz var. Yeni toxumaların, hüceyrələrin yaranması üçün şərt yaradan bir metodlardır. Arzu xanım, bu xoralardan danışdıq. Düzdür, bir qədər qəribə gəlir insanlar üçün xoş olmayan səslənir, amma bu var. Yəni, bu da həyatımızda var. Niyə görə şəkərli diabetdən əziyyət çəkən insanları bu təhlükə gözləyir? Hamısını mı gözləyir? Və hansı mərhələdə ola bilir? Ümumiyyətlə, ümumilikdə qeyd edim ki, bu trofik xora el arasında il yaraları kimi dəyərləndirilir və buna gətirib gələn yollar çox müxtəlifdir. Burada yalnız şəkərli diabetlər deyil, eyni zamanda infeksiyon mənşəli, travmadan sonra olan sağalmayan yaralar, autoimmun, aşağı ətrafların damar şəbəkələrinin patologiyalarından irəli gələnlər deyək ki, ateroskleroz, venoz damar şəbəkəsində olan trombozlar, tromboflebitlər və ila axır. Amma bunların içərisində həlbəttə ki, ən ümdə gedəni diabet xəstələri arasında aşağı ətraflarda gecikmiş fəsadlardır ki, bu saatki gün dünyada bu çox aktual bir mövzudur və deyərdim ki, insanları əlilliyə aparan, orta ömrün azalmasına gətirib çıxaran, aşağı ətrafların amputasiyası üzrə dünyada 80-85% yer tutan patologiya məhz bu şəkərli diabet xəstələrinin üzərinə düşür. Bu da ki, əlbəttə ki, o demək deyil ki, diabet xəstələrinin hamısını bu vəziyyət gözləyir. Əlbəttə ki, hansılar ki, diabeti saymırlar, saymazdan gəlirlər, qanda glukozanın qədərinin tənzimləməyə maraqlı olmurlar, çoxları öz üçün 200-300-ü norma qəbul edir, düzgün qidalanmır, düzgün həyat tərzi keçirmir və bu kimi xəstələrdə bu problem, yəni fəsadlar qaçılmazdır. Bu, ən çox böyrəkdə, göz dibində və aşağı ətraflarda özünü bürüzə verir ki, bugünkü mövzumuz məhz aşağı ətraflara həsr olunub. Mən istəyirəm ki, Arzu xanım, bugünkü verilişimizdə tamaşaçılarımız üçün əsasən bu patologiyanın, bu problemin inteqrativ tibblə müalicəsindən danışaq. Çünki kimdə xora varsa, var, bilir bunu, kimdə yoxdursa, yoxdur artıq da. Yəni ki, biz bunun üçün onlara bir informasiya verə bilməyəcəyik. O artıq sadəcə özünü nəzarətdə saxlamalıdır, endokrinoloq ilə mütəmadi görüşməlidir. Amma artıq yara varsa və bu yara üçün o müalicələrə gedirsə, artıq bir neçə ayını, bəlkə də ilini həsr edibsə bu müalicələrə, nəticə əslində necə olmalıdır? Bəlkə də hələ də yaxşı deyil və geriyə gedir proses. Məsələn, bəzən insanlarda bu ayağın müəyyən bir hissəsinin itirilməsinə qədər gətirib çıxara bilir, kiçik hissələrdən başlayır, yəni bunun amputasiya kəsilməsi də bir çarə deyil. Ona görə mən istəyirəm ki, bizi izləyən tamaşaçılar məhz bu verilişdən bilsinlər ki, inteqrativ tibb deyə bir sahə var və burada elə bir üsullar var ki, onlar bu gəzdikləri yerdə görməyə bilərlər, rastlaşmaya bilərlər. Mən istəyirəm ki, siz bu barədə danışasınız və bizim onsuz da xoralara, yaralar müxtəlif səbəbli xoralara aid digər verilişlərimiz də olacaq. Yəni, sizlə başqa görüşlərimiz olacaq. Çünki hamısını bir verilişə biz sığdıra bilmərik. İstəyərdim ki, baxın, bir şəkərli diabet xəstəsi sizə yaxınlaşdı. Ayağında yara var. Və bu zaman sizin taktikanız necə olur? Məsələn, deyək ki, sizin bu sahə üzrə ilk pasiyentinizdən başlayaq. Necə baş vermişdi? Müraciət eləyən pasiyent ilk növbədə, deməli,
özümüz tərəfindən müayinəyə cəlb olunur. Yəni obyektiv, subyektiv məlumatlar toplanılır. İlk baxışda aşağı ətraflar nəzərdən keçirilir. Aşağı ətraflarda temperatur, yerli olaraq əllərimizdə temperatur və yaxud tip term vasitəsilə onun deficiti araşdırılır. Eləcə də aşağı ətraflarda vibrasyon hissiyata qarşı olan həssaslıq yoxlanılır. Pəncə üstü nahiyələrdə pulsasiyanın olub-olmaması araşdırılır. Və bu apardığımız ilkin müayinədə artıq müəyyən bir təsəvvür yaranır ki, bu müraciət eləmiş pasiyenti biz hansı istiqamətdə funksional diagnostikaya cəlb eləməliyik. Ola bilər elə patient olsun ki, bu dediyim əlamətlər ayrı-ayrılıqda. Biri müraciət elədikdə burada pulsasiya söhbəti olmasın və biz belə xəstəni əlbəttə ki, vaskulyar müayinələrə cəlb eləyəcəyik. Yəni, ultrasəs Doppler müayinəsi ilə ilk müraciət elədiyimiz deməli, aşağı ətrafların arterial damar şəbəkəsinin müayinəsinə önəm verəcəyik. Əgər bu bizi qanı eləməzsə, daha dərin angiografiyaya və yaxud angiokatelara müraciət olunacaq. Eyni zamanda paralel olaraq laborator müayinələr burada böyük önəm daşıyır. Deməli, protokol üzrə olan müayinələrlə yanaşı, yəni qan ümumi, glukoza, glikogemoglobin, koaqulogram göstəricilər, kreatinin və eyni zamanda D-dimer, bunlar hamısı dəyərləndirilməklə yanaşı, klinikamız üçün spesifik olan qanın qaranlıq mikroskopik müayinəsi həyata keçirilir. Bu artıq inteqrativ tibbin bir önəmli hissəsidir. İnteqrativ tibbin xas olan spesifik bir müayinədir. Aha. Deməli, Arzu xanım, deyək ki, pasiyent digər sahələrdə, onsuz da onlar başqa yerdə də bir savadlı mütəxəssisə rast gəlsələr, endokrinoloq olsun, cərrah olsun, yəni bu, o müayinələri istəyəcək. Yəni, Doppler müayinəsini istəyəcək, venaların, arteriyaların vəziyyətini bilmək istəyəcək. Və ola bilər ki, bütün bu sənədlər xəstənin əlində olsun və o bir inteqrativ tip həkimi olaraq sizə müraciət etsin. Bu zaman sizin yönəltdiyiniz, yəni inteqrativ tipdən istifadə etdiyiniz müayinələrdən biri də, birincisi daha doğrusu, olacaq qaranlıq sahəli mikroskopiya. Bu zaman siz hansı məlumatı əldə edirsiniz? Deyim ki, elə hallarla üzləşə bilirik ki, qandakı laborator göstəricilərdə elə də önəmli dəyişikliklər özünü bir-üzə vermir. Məsələn, klinika daha qabarıqdır, amma laboratoriya daha sönük məlumat verir. Belə hallarda qaranlıq mikroskopik müayinənin böyük məlumatları, informasiyası olur. Yəni, bu artıq gizli gedən proseslərə bizi yönəldə bilir. Çünki o bütün bir damla qanla, arterial qanla və yuxarı şəbəkədən götürülmüş arterial qanla orqanizmdə gedən deməli, intoksikasiyadan, mühitdə olan dəyişiklikdən və yaxud hansı orqanın funksiyasında daha qabarıqlıq olmasından bizə xəbər verir. Burada eritrositlərin gedişatına, hərəkətinə əsasən mühakimələr yürüdülür. Normada eritrositlər tək-tək hallarda üzür qanın içərisində. Amma intoksikasiya güclü olan toksiki, oksidativ stres çox yaşanan hallarda bunlar bir-birinə pulvari birləşmiş şəkildə özünü bürüzə verir. Yəni, bu intoksikasiyanı göstərir. Eləcə də digər formalı elementlərin deməli, görünüşünə əsasən bizə məlumat verilir. Biz də epikləri üst-üstə düzmüşük. Və biz də növbəti yəni, müalicələrimizdə ona əsaslanaraq təyinatımız verilir və bioloji müalicənin dinamikası da məhz bu müayinənin təkrarı aparılması ilə dəyərləndirilir. Bu müayinə üsulundan sonra, yəni siz artıq başlayırsınız inteqrativ tibb üsulları ilə xəstəni müalicəyə. Siz akademik tibbdən onun aldığı müalicəni saxlayırsınız, yoxsa onu da davam edərək bunu yanaşı dəstəkləyici kimi əlavə edirsiniz? Yoxsa tamam sıfırdan başlanır hər şey? Ümumiyyətlə, müalicələrə gəldikdə bu çox fərqlidir və individual xarakter daşıyır. Hər bir pasiyent üçün fərdi olaraq bioloji preparatlar yığım, protokol üzrə yığılır və müvafiq metodikalarla həyata keçirilir. Əlbəttə ki, daha sadə hallarda daha yüngül müalicə təyinatları verilir. Daha qabarıq hallarda daha dərin müalicələrə önəm verilir. Və burada pasiyenta deməli, ilk nə təyin olunacaq bu xəstəliyin düzgün gedişatının dərəcəsinin dəyərləndirilməsindən irəli gəlir.
Mən qeyd etmək istəyirəm ki, bu deməli diabetik pəncənin formalaşmasında aşağı ətrafların arterial damar şəbəkəsində bayaq qeyd etdiyim kimi olan problemlər, yəni aterosklerotik proseslərin güclənməsi diabet xəstələri üçün ən xarakterik bir haldır. Yəni 80 yaşında qocalmalı olan, kirəcləşməli olan damar artıq 40 yaşından sonra sürətlə kirəcləşir və həmin damarların daralması və yaxud tıxaclanması həmin toxumanın işemiyasını yaşadır. Yəni ora qan çatmadığı üçün orada artıq gözlə görünən dəridə boğulmalar, boğuq rənglər, göyümtüllük, qızartılar, şişkinlik və tutma şəkilli yandırıcı ağrılar özünü biruzə verir. Xəstələrin şikayəti belə halda ayaqlarda taqətsizlik, xroniki yorğunluq, üşümə, buzlama, tutma şəkilli yandırıcı ağrılar olur. Fasiləli axsama ola bilir. Yəni aterosklerotik proseslərdə. Hələ yara yoxdur. Ola bilər, hələ meş yara yoxdur. Aha. İlkin bu şikayətlər başlayır. Əksəriyyəti buna əhəmiyyət vermir, bir təhər ötüşdürür, ya ağrı kəsicilər içir, ya durulaşdırıcı dərmanlar içir, hərə bir cürə vəziyyətdən və yaxud tutaq ki, bu məqsədlə həkimə müraciət edib, əgər dərindən müayinə olunmayıbsa, elə bir səti bir təyinatla xəstə elə bir ki, özünü idarə edir. Ancaq elə məyus olucu hal ondan ibarətdir ki, 10 ildən artıqdır klinikamız fəaliyyət göstərir. 20 ildir mən bu sahəni işlədirəm, 35 ildir həkim kimi fəaliyyət göstərirəm. Bu 10 ildə efirlərdə biz demək olar ki, mütəmadi oluruq. Əsas da məqsəd insanları maarifləndirib, yəni xoranı görməmiş, o ayaqdakı ləkələri izləməmiş ilkin şikayətlərdə müraciətləridir. İlkin şikayətlərdə müraciət etdik də səti olur. Yəni, maddi baxımdan xəstələrə ucuz başa gəlir müalicələr. Həm də yüngül keçirir, evə yazmaqla müalicələri, müvafiq bioloji preparatları tənzimləyə bilirik vəziyyəti. Orqanizmdəki proseslər tənzimlənir. Amma daha qabarıq hallarda bu iş biraz çətin gedir. Çünki artıq ənənəvi təbabətlə olan həkimlərə distansiyalardan keçmiş pasientlərdir bunlar. Son etapda o samandan yapışır, o boğulan insan. Bax, elə bir məqamla tənzimləyici terapiya klinikasına müraciət edirlər. Burada əlbəttə ki, mən deyim ki, minlərlə xəstələrimiz sağalıb. Amma biz onların heç birinə qabaqçadan heç nə söz verməmişik. Çünki bu bilavasitə həm aparılan müalicədən, həm həmin orqanizmin fərdi olaraq aparılan müalicəyə cavab reaksiyasından asılıdır. Bunu qabaqçadan görmək mümkün deyil. Amma hər 100 müraciət edən pasientin 80-i sağalırsa, bu artıq özünü təsdiq etmiş bir inteqrativ tip sahəsidir. Mən deyərdim ki, Arzu xanım, bizim insanlarımız, yəni biz nə qədər desək də, o bizim artıq genomumuzda var ki, bir yaşdan sonra da belə yenə hər şey övlada həsr eləyir, özünü unudur. Yəni, özünü ən son anda, onda da niyə? Həkimə müraciət edir, deyir ki, uşaqlarıma əziyyət verməyim. Yəni, onda da uşağını düşünərək həkimə gedir ki, əlil qalmayım, yenə də özümə qulluq edə bilim. Yəni, ilk etapda çox nadirən insanlar olar ki, özünü sevəndə, məhz özünü sevən insanlarımız çox az olar ki, həkimə müraciət edin. Əlbəttə ki, vaxtında lazım müraciət etmək, amma o dediyiniz əlamətlər artıq varsa ki, insanlar ayaqlarına narahatlıqlar hiss edirlər və şəkərli diabeti var, bu riskdir. Və burada da biotənzimləyici terapiya gedəcək buna, müalicəsi olunacaq. Dediniz ki, qeyd elədiniz ki, deməli, damarların divarında qanlaşmalar olur. Əlbəttə ki, bu qanlaşmalar istər şəkərli diabeti olan, istər olmayan, hər kəsi yarana bilir. Sadəcə şəkərli diabeti olanlarda nə baş verir ki, yəni proses niyə sürətlənir, qanımı çox qatıdır, şəkərli olduğundan bizdə hətta belə bir misal çəkirik ki, bu şərbətdə oxşuyur qan, yəni çox qatıdır kimi. Yəni qan dövranımı pisdir, o dar yerdən keçə bilmir. Yoxsa damarın divarı bir qatın üzərinə daha bir qat zədələnmiş olur şəkərli diabetdə. Nə baş verir orada? Ümumiyyətlə, ateroskleroz prosesində damarın, deməli, arteriyaların intima qişasında zədələnmə gedir. Aterosklerotik proses boyu. 20 yaşdan sonra hamımızda ateroskleroz başlayır. Bunu sürətləndirən amillər vardır. Bunlar metabolik proseslərdir, piylənmədir, hipodinamik həyat tərzidir, lipidlərin yüksək olmasıdır, hiperlipidemiya, hiperxolesterinemiya, şəkərli diabet xəstəliyi özü ayrı-ayrılıqda, homosistein amin turşusunun yüksək olması, zərərli adətləri olan insanlar, xüsusilə siqaret çəkənlər. Yəni, bunlar aterosklerozu sürətləndirən amillərdir. Amma
Amma bu boyda, deməli, siyahıda ən ön cərgədə şəkərli diabet gedir. Yəni, bunlar aterosklerozu, şəkərli diabetə olan pasiyent zaten aterosklerozu sürətləndirəcək. Bu zaman intima qişası zədələnir. Zədələndikdə onun altında olan, deməli, o əzələ proliferasiyası qatı olur və eyni zamanda lipidemiya, hiperlipidemiya gedir və burada bilirsiniz çox vaxt deyirlər xolesterin əleyhinə preparatlar, biz ona o qədər önəm vermirik. Bu çox ifrat dərəcədə yüksək olmalıdır ki, inteqrativ tip həkimi statin preparatlarından istifadə eləsin. İnteqrativ tip həkimi statin preparat istifadə etmir. Ancaq nadir hallarda. Bu da o hava ifrat dərəcədə xolesterin yüksək olmalıdır. Yəni xolesterinin yüksək, ümumiyyətlə xolesterin bədənə lazımlı bir maddədir və o bir sıra hormonların sintezi üçün vacibdir. Degenerasiyanın qabağını almaq üçün vacibdir. Amma o əgər çox yüksəkdirsə, deyim, yəni 5 dəfə 6 dəfə artıq öz qədərindən yüksəkdir. Və yaxud 200 olmalıdırsa, tutaq ki, bu 250-dirsə buna statin preparatı yazılmalı deyil. Bunu inteqrativ yollarla aşağı salmağa çalışmaq lazımdır. Bu xolesterin o vaxt lazım olur ki, o damarın divarı olan fərziyyələrə əsasən deyirəm, patogenezinə əsasən. Deməli, zədələnmə gedibsə, ora bir tikinti materialı kimi xolesterin cəlb olunur ki, oranı tiksin, bərpa eləsin. Bərpa elədi ki, orada qalın qalınlaşma yaranır və o deyirik aterosklerotik plaklar, yəni onlar da zaten çoxaldıqca mənfəzin damarını, mənfəzi daraltmağa başlayır. Daralmış damar stenozlar adlanır, bunun da hemodinamik əhəmiyyətli olanı 50-dən yuxarı olan variantlarıdır faizlə. Amma okluziyalar o tıxaclardır ki, bu artıq çox ciddi bir vəziyyətdir. Bu da şəkərli diabetdə olur. Diabet üçün daha xarakteriktir, çünki sürətlənir ateroskleroz prosesi. Diabetik angiopatiyalar sürətlənir. Xüsusilə nəzik damarlar, daha periferiyaya yaxın damarlar, distal nahiyələrə yaxın nahiyələr. Bu da problem ondan yaranır ki, əgər dizdən yuxarı olan hallarda burada damar cərrahları harayımıza çata bilir xəstələrin və bizim. Ancaq dizdən aşağı olan hallarda onlar da qənaət bəxş deyil. Xüsusilə baldırın 3-dən 1 aşağı hissəsindən və ümumiyyətlə daha nəzik damarlardır onların müdaxiləsi. Demək olar ki, çox çətin. Yəni, dağıla bilir də o mənada. Burada ancaq iş qalır genə müalicənin hesabına. Müalicədə nəyə fikir verilir? Bax, bioloji təbabət, biotənzimləyici terapiya belə hallarda nə verə bilir xəstələrimizə? Artıq əli, qolu hər tərəfdən üzülmüş bir patientdir. Protokol üzrə də tıxacı tutaq ki, dizə yaxın, dizdən yuxarıdırsa, ondan da biri 20 cm yuxarı qanun üzrə amputasiya podlejində belə xəstələr. Göstərişdir, bəli. Amma bir dənə tutaq ki, barmağının ucu qaralıb. Hansı patient üzü sulu gedib amputasiyaya gedəcək? Və yaxud amputasiya nə verir? Bir ildən sonra digər ayağının həmin işə qoşulmağını verir. Və yaxud orta ömür azalır, həyat keyfiyyəti pisləşir, psixoemosional gərginliyə qapılır insan. Ümumiyyətlə, kəsilmə öz orqanizm üçün böyük bir stresdir. Bəli, stres faktordur. Yəni, həm fiziyoloji, həm psixoloji olaraq. İndi bacardığımız qədər biz bu qrup, yəni diabetik pəncənin formalaşmasında iştirak eləyən bir şaxəsidir. Arterial damar şəbəkəsi aşağı etmək. Nə kömək eləyə bilirik? Tıxac damarda biz nə eləyə bilərik? Bax, bu sualların cavabına gəldikdə, burada əlbəttə ki, o qandakı göstəricilər, laborator göstəricilər nəzərə alınmaqla kəskin dövrdürsə, həm ənənəvi də tibbin dərmanları təyin edilə bilər, akademikla biotənzimləyici terapiya yanaşı təyin edilə bilər. Və yaxud kəskin dövrdə ilk bir həftə, 10 gündə təyin edilib, arxasıca, bu müalicə uzun müddətli müalicədir, arxasıca artıq biotənzimləyici ilə davam eləmək, aylarla eləmək olar. Diabet xəstələri arasında aşağı ətraflarda gecikmiş fəsadlardır. Bu patologiyanın, bu problemin inteqrativ tiblə müalicəsindən danışaq. Qaranlıq mikroskopik müayənənin böyük məlumatları, informasiyası olur. Xoranı görməmiş, o ayaqdakı ləkələri izləməmiş ilkin şikayətlərdə müraciətləridir. Şəkərli diabetə olan patient zaten aterosklerozu sürətləndirəcək. Bioloji təbabət, biotənzimləyici terapiya belə hallarda nə verə bilir xəstələrimizə? Orqanizmdən toksinlərin təmizlənməsi üçün drenaj detoksikasiya deyilən metodumuz var. Yeni toxumaların, hüceyrələrin yaranması üçün şərt yaradan bir metodlardır.
Bir çoxlarınız mütəmadi olaraq bizə müraciət edib soruşursunuz ki, hansı əsəb sakitləşdirən dərmanı tövsiyə edirsiniz? Mən kəsinliklə Nervanormu tövsiyə edirəm. Yəni, bu sadəcə bir reklam deyil, bu həqiqətən də sinanmış Avropa keyfiyyətli bir dərmandır. Nevroz ümumiyyətlə əsəb gərginliyi günümüzün ən böyük problemlərindən biridir və nəyə görə Nervanorm? Çünki bu sırf bitki mənşəli bir dərmandır. Bu, yalnız əsəblərinizi sakitləşdirmir, bu həm də yüksək əhval-ruhiyyə yaradır və siz özünüzü tam relax hiss edirsiniz. İstifadəsi çox rahatdır. Hər qutunun içində 60 dənə belə deyək, kapsul var və bu bir ay müddətində sizə kifayət edəcək. Belə bir zamanda yaşayırıq ki, Arzu xanım, insanlarımızın çoxu, hələ koronavirus epidemiyasına da görə, insanlarımızın çoxu istifadə etdiyi dərmanların nə üçün olduğunu bilir. Bəli. Yəni, deyir ki, həkim mənə xolesterini salmağa dərman yazdı, həkim mənə qanımı durulaşdırmaq üçün dərman yazdı. Məsələn, bilirlər ki, qarına vurulan iynə, bilirlər ya insulin olacaq, ya kleksan olacaq qarını durulaşdırmaq üçün, ya da şəkəri salmaq üçün. Bax, siz inteqrativ tip həkimi olaraq, gəlir ayağında yara, şəkərli diabeti var, istəyir bu sağalsın və siz onun qarın ayazına iynələr icra edirsiniz, düzdürmü? Və o, bu nə kleksan deyil, nə insulin deyil. Bəs nədir? Bu, ilkin olaraq, ümumiyyətlə, biotənzimləyici terapiyada hər hansı bir xəstəliyin, o cümlədə də diabet xəstəliyinin fəsadlarının formalaşmasına o bucaqdan baxılır ki, bu endoekzogen toksinlərin yığımıdır. Tutaq ki, hədəf orqanım ayaqda yaradır. Amma biz o yaraya müdaxiləni o dərəcədə önəm vermirik. O dərəcədə ki, o yaranı yaradan amilə təsir eləmək. Bunun üçün, deməli, orqanizmdən toksinlərin təmizlənməsi üçün drenaj detoksikasiya deyilən metodumuz var ki, yəni bu orqanizmə individual olaraq, fərdi olaraq, ola bilsin 10 dənə eyni diaqnoz qoyulub, amma onun da müalicəsində fərqlilik var. Deməli, fərdi olaraq o biotənzimləyici dərman yığımı infuziya şəklində orqanizmə yeridilir. Yeridilmə texnologiyasında fərqlilik odur ki, deməli, qoşulan kimi sistem damara ilk növbədə 20 qramacan qan alınıb atılır. Sistem gedəndən sonra həmin o qarışıqdan da müəyyən qədər qıraqda saxlanılır bizim üçün ki, müdaxilə edə bilək. Drenaj bitdikdən sonra qara ciyər nahiyyəsi, yəni hədəf drenaj detoks orqanlarının ən mükəmməli bir böyük yeri qara ciyərdir. Məhz onun üzərində, onun proyeksiyası üzərinə biopunktura həyata keçirilir. Yəni, santı yarım ara məsafə verməklə dəri içinə papulalar yaradılır. Çünki o 2 gün, 3 gün ərzində məhz həmin bioenergetik zonanı qıcıqlandırıb detoksikasiyanı gücləndirmək məqsədini güdür. Yəni, fərqlilik bundan ibarətdir. Bir var göbəyin yanına insulin vurulur, bir var kleksan durulaşdırmaq üçün vurulur, bir də var qaraciyər nahiyyəsinə biopunktura o məqsədlə aparılır ki, infuziya şəklində yerilən dərmanların təsiri ora çox toplansın. Burada bu matriks vasitəsilə təsir edə bilirmi qaraciyərə? Bilavasitə, ümumiyyətlə, biotənzimləyici terapiyada istifadə olunan preparatlar hüceyrə səviyyəsində təsirə malikdir. Dediyimiz bu endoekzogen toksinlər də hüceyrənin yaşadığı mühit sayılan matriksə gedən çirklənmənin təmizlənməsi üçün şərtdir. Çünki, baxın, biz indi ateroskleroz prosesini qeyd elədik. Axı, bu diabetik pəncərinin yaranmasında ancaq o iştirak eləmir. Eyni zamanda ayaqları təşhis edən sinir təchizatında kommunikasyon pozunluqlar yaranır. Bu da bayaq siz qeyd etdiyiniz kimi o matriksdə o qədər toksinlər yığılır ki, orada xarlanma yaranır. O xarlanma sinaps uclarını qapıyır və buna görə belə xəstələri biz müayinə etdikdə iynələr batırırıq, xəstə hiss eləmir. Ancaq müalicələrimizdən sonra, müalicənin artıq yarısına çatdıqda uşaq xəstələrin hissiyatı başlayır. Təmizlənmə gedir sanki. Mən bir şey qeyd eləmək istəyirəm. Baxmayaraq ki, biz bu hissiyatla əlaqədar pozulmuşuz. Yəni, diabetik neuropatiyalarda, əgər bunu özümüz müayinə zamanı defitsitə araşdırırıqsa, kamertonla, tipterimlə və yaxud monofilamentla, biz bunu vırır, qabarıqlığını aydınlaşır, mütləq növbəti müayinə elektromiografiya aparatı ilə həyata keçirilən aşağı ətrafların sinir müayinələridir ki, bu bizə nə dərəcədə və faktiki olaraq hansı sinir şəxəsində olan zədələnmələr haqqında məlumat verir. Və önəmli cəhət odur ki, bu sinirin bərpası belə tez başa gəlmir.
Yəni biz xəstənin dili ilə desək, 2 aya onun sinirini bərpa eləmiş sayılarıq. Əgər oyundan kifayətlənsək, yəni iynəni bilmirdi, artıq bilir, istini bilmirdi, bilir. Amma bu hələ MQ-də özünü göstərmir. Bunun üçün müəyyən vaxt lazımdır. Deyim ki, 6 aydan 1 ilə qədər vaxt lazımdır ki, növbəti təkrarı müayinədə artıq o aparat səviyyəsində faktiki olaraq onun bərpası izlənilir. Arzu xanım, biz bilirik ki, inteqrativ tip həkimi əslində həm özü bir komandadır, həm də o bir komandanın içərisində olur. Yəni, bir inteqrativ tip həkimi sadəcə, deyək ki, bir ixtisas üzrə getmir, o bütün ixtisaslardan xəbərdardır və idarə edə bilər. Amma bununla da yanaşır, bir komandanın içərisində olur, çünki pasientə burada həm dietanın korreksiyası lazımdır, həm burada onun şəkərinin səviyyəsinin, endokrinoloq tərəfindən səviyyəsinin düzənlənməsi lazımdır. Bir sözlə, bu bir komandanın içərisində iş gedir. Burada cərrah müdaxiləsi də lazım olur yeri gələndə. Yəni, bunu da biz qeyd edək ki, yəni, biotənzimləyici müalicə tətbiq olunsa da, inteqrativ tip tətbiq olunsa da, burada lazımsa cərrahi üsul da təmizlənməsi üçün nekrotik toxumaların və s. Sadəcə bu çarə deyil. Çarə əslində hüceyrə səviyyəsində içəridən bərpa ilə gəlməlidir. Və siz inteqrativ tipdə, məsələn, deyək ki, biz bilirik ki, bunun digər üsulları da var. Yəni, təkcə biotənzimləyici deyil, burada həm bağırsaq mühitinin bərpasıdır, mikrobioloji terapiyasıdır, ozonoterapiyasıdır, yerli mikrosirkulyasiyanı yaxşılaşdırmaq üçün digər üsullardır. Məsələn, oksigenin və s. verilməsi. Bunlar necə tətbiq olunur xəstəyə? İlk növbədə mən bazis müalicələri vurğulamaq istərdim. Bir axı qeyd elədiyim drenaj detoksikasiyadır. O, orqanizmdən toksinlərin qovulması üçün şərtdir. Amma eyni zamanda hər hansı bir müalicəyə başladıqda o həmin orqanizmin mühitini mütləq nəzər almaq lazımdır. Yəni, turş qələvi mühitinin tarazlanması şərtdir. Və bu zaman bu xəstəliyin özü də zatən oksidativ stresin son nəticəsidir. Oksidativ stresi bərpa eləmək üçün orqanizmdə aşağı ətraflarda, bax, əgər tıxaclı damardırsa və yaxud 70-80%-dən yüksək stenozlar müşahidə olunursa, belə ayaqlarda qan dövranını necə artırmaq olar? Yəni, damarı aça bilməzsən, damar müalicə ilə aşağı distal nahiyyədə də damar cərrahlar bir şey eləyə bilmir. Bəs xəstəni nə tər yönəltmək? Bu zaman əlbəttə ki, koaqulyasiyaya əhəmiyyət verilir. Onunla yanaşı aşağı ətrafların kollateral qan dövranını artırmaq məqsədi ilə hemiosinatriya metodu vasitəsilə müvafiq bioloji preparatlar, deməli, müvafiq nöqtələrə yer edilir. Bu, akupunktura nöqtələridir ki, müəyyən hissəsi aşağı ətraflarda kollateral qan dövranı üçün işlənməsi şərtdir. Bu, mədə meridianı üzrə 36, tutaq ki, pankreas üzrə 10, 9 və 6-cı nöqtələr çox önəm daşıyır. Bunlar aşağı ətrafların mikrosirkulyasiyasında iştirak edir. Eyni zamanda bu zaman qaraciyəri unutmamaq, efiş nöqtəsinə də müəyyən müdaxilə eləmək şərtdir. Bu, aterosklerotik proseslərdə önəm verdiyimiz metodikadır. Bununla yanaşı, eyni zamanda PRP müalicələrə çox önəm verilir. Yəni, yaranın sağalması üçün. Ola bilər, yaranın ətrafı da işlənilsin, azolla da, lokal azolla da və yaxud PRP müalicələrə daxili də işlənilsin. Granulyasiyanı artırmaq məqsədi ilə. PRP müalicə, deməli, qandan müəyyən qədər götürülməklə, sentrifuqada o çalxalamaqla onun trombositləri, yəni qanın ağı qırmızısından ayrılır, loru dilcə belə deyək. O trombosit kütləni bilavasitə zədə nahiyyələrinə yer etməklə deyim ki, bu kök hüceyrəsindən əvvəlki bir müalicə sayılır. Bundan sonra kök hüceyrə. Əslində, elə bu kök hüceyrəyə müvafiq bir müalicə sayılır. Və bu da həmin nahiyyədə qan dövranının artırılması üçün, granulyasiyanın artması, yəni yeni toxumaların, hüceyrələrin yaranması üçün şərt yaradan bir metodlardır. Bütün trombosit əslində, üzr istəyirəm, sözünüzü kəstim. Trombosit əslində bədəndə elə zədələnmə olduqda siqnal verən bir hüceyrələrdir. Burada da biz onun çox hissəsini vuranda o elə bir ki, bədənə siqnal daha güclü şəkildə ötürür ki, orqanizm bütün qüvvələr səfərbər olunsun ki, burada sağalma prosesi sürətli geçsin. Deməli, bu aterosklerotik proseslər üçün mühümdür, amma bütün mənşəli yaralarda, yəni bu metodlara önəm verilir.
Əgər yaralar çox dərindirsə və çox geniş bir əhatəlidirsə, nəhəng trofik oralardırsa, belə vaxtı fotodinamik terapiya çox böyük önəm daşıyır. Bu, bilavasitə spirulinanın infuziyalarından sonra hədəf yerinə, yəni yara nahiyyəsinə müxtəlif dalğalı lazer şüalarının yer edilməsi ilə həyata keçirilir. Bu, müalicə müddətini tezləşdirir, qızaldır. Bu fotodinamik müalicə üsulu yalnız Bioloji Təbabət Klinikasında, yoxsa Azərbaycanda başqa yerlərdə var? Mənim bildiyim qədər yalnız bizim klinikadadır hələ. Bu və trofik oraların müalicəsində geniş tətbiq edilir. Bəs yaxın ölkələrdə, məsələn, sizin Rusiyada var, Rusiyada var. Yəni gələn xəstələrdən artıq siz bilirsiniz ki, bəli var. Və bununla yanaşı eyni zamanda ozonoterapiya. Yəni bax, oksidativ stresi ümumi bədəndə idarə etmək üçün, tənzimləmək üçün Alman ozonatoru vasitəsilə həyata keçirilən Alman ozonoterapiya, böyük auto ozonoterapiyası önəm daşıyır. Yəni, bilavasitə orqanizmdə oksidativ stresi götürmək üçün bu mühüm bir müalicədir və mən bütün müalicələrimi demək olar ki, onunla yanaşı aparıram. 10 dəfə azı, deməli, ozonoterapiya gedir. Ozonoterapiya bitdi. Yoxsa ümumi? İndi deyəcəm. Deməli, ümumi qan ozonoterapiyası. Və onunla, yəni bu xüsusilə vacibdir arterial problemi qabarıq olan pasiyentlər üçün. Yerli olaraq yara nahiyyəsinə oksigen çəkmələri tədbiq edilir. Bilavasitə oksidativ stresi yerli olaraq təsir eləmək üçün. Bu da, bunun da xüsusi dozaları var. Antibakterial, antiviral və mikrosirkulyasiyası üçün olan dozaları var ki, buna müvafiq təyin edilir. Və eyni zamanda oksidativ stres üçün daha yeni, yəni maraqlı bir müalicə metodumuz var ki, digər klinikalarda bildiyim qədər hələm yoxdur. Bu da Germaniyadan gətirilib. Deməli, bu oksigenoterapiyadır. Bilavasitə oksigen qazının damara yer edilməsidir. Bu da 30 ildən artıq yəni tətbiq olunmuş, təsdiq olunmuş bir metoddur. Orqanizmdə oksidativ stresi aradan götürmək üçün mühüm rol oynayır hər iki metod. Biz istəyərdim ki, tamaşaçılarımıza oksidativ stresi də anlataq, Arzu xanım. Demək ki, bu inteqrativ tibbin özünün terminləri var da, belə deyək. Və bu terminlər üzərindən də elə müalicəyə də yanaşma başlanılır, xəstə yanaşma başlanılır. Oksidativ stres, belə başa salaq insanlarımıza ki, bir şeyin dağılma prosesi ola bilir. Deyək ki, bir əşya evdə köhnələ bilir, artıq o dağılıb, sökülə bilir. Və bu zaman biz onu nə edirik? Təmirçiyə götürürük. Təmirçiyə götürürük ki, bu təmir olunsun və o əvvəlki kimi tam təmir oluna bilməsə də müəyyən qədər öz funksiyasını bərpa edə bilir. Amma artıq biz illərdir bunu işlədirdik, buna yararlanırdıq. Eyni hadisə orqanizmdə də baş verir. Yəni bizim hüceyrələrimiz, orqanlarımız zaman keçdikcə, biz onları işlətdikcə, onlar bizə xidmət etdikcə köhnəlir, dağılır divarları və bunların dağıdan şeylər də, bunlar da radikallar adlanır. Yəni hüceyrə səviyyəsində baş verir. Və bu prosesi biz oksidativ stres adlandırırıq və biotənzimləyici terapiyanın da məqsədi İnteqrativ tibbin də məqsədi əslində bu orqanlarımız, hüceyrəmiz tam köhnəlməmiş, tam dağılmamış onları bərpa etmək, əgər artıq dağılıbsa da onları bərpasını sürətləndirməyə xidmətidir. Yalnız bu zaman biz görünən prosesi də, xəstəliyi də aradan qaldıra bilərik. Hüceyrələr nə ilə qidalanır? Qanla onlara ötürülən qidalı məhsullar və oksigenlə. Əgər onlara bunu ötürən kommunikasiya yolunda, yəni damarda tıxac yaranıbsa, daralma yaranıbsa, onun o təchizatı pozulur. Təchizat pozulursa, bu zaman oksigen aclığı hiss edir hüceyrə və dağılmağa başlayır. Və onu biz necə verə bilərik qıraqdan? Həm bu metodlar biotənzimləyici terapiyada geniş tətbiq edilir. Mən qeyd etmək istəyirəm ki, biz baxın, indi qeyd elədik bunun neuropatiya fonunda, yəni diabetik pəncənin formalaşmasında klassifikasiya üzrə bunun arterial damar şəbəkəsi, yəni diabetik angiopatiyalar, işemiya ilə müşahidə olunan hallar, neuropatiya ilə müşahidə olunan hallar və osteoartropatiya ilə müşahidə olunan hallar. Yəni artıq həmin pəncələrin sümüklərində dağılma gedərsə, osteoporotik vəziyyətlər yaranarsa və bu daha dərinləşib osteomielitlərlə nəticələnərsə, sümüyün irinləməsi, iltihabı çox qəliz bir şeydir. Yəni çox vaxt bu amputasiyaya göstəriş olan bir variantdır. Bu zaman sümüyün iltihabının qarşısını almaq üçün
yəni biotənzimləyici terapiyada müəyyən deməli addımlar atılır və kəsilməli barmaqlar saxlanılır. Və yaxud xroniki osteomielit olan pasiyentlərin daimi müalicələri gedir ki, ayaq amputasiyasından kənarlaşa bilsinlər və buna da nail ola bilirik. Klinikamıza müraciət edən pasiyentlərin əksəriyyəti digər klinikalarda amputasiyaya uzadılmış pasiyentlərdir ki, qaçıb gəlib bizdə yəni öz deməli, sağlamlıqlarına nail olurlar. Ancaq bu çox çətin və tər tökücü bir yoldur. İnsan şüurlu olaraq, savadlı olaraq gəldiyi müalicəni anlamalı və buna səbirlə yanaşaraq nəticəni gözləməyi bacarmalıdır. Əlbəttə ki, heç kəs istəməz ki, onun orqanizm bir hissəsi nəsə olsun, bəli, kəsilsin, atılsın mı deyək, yəni nəsə, bax, belə bu hallar artıq düşünməsi belə çətin olan hallardır. Əlbəttə, gələrkən də çox ümidli olurlar. Bütün xəstələrə xas olan bir şeydir ki, mən nə qədər vaxta sağalacağım. Sizə də belə suallar çox verilir? Çox verilir. Alman mütəxəssisləri tərəfindən ixtisaslaşmış həkimlər klinikamızda fəaliyyət göstərir. Biz bu sualı onlara verəndə həmişə deyirlər, neçə il xəstədirsə, o qədər ay. Onlardan möhlət almalısınız. Xəstə bunu anlamalıdır. Biz ağrı kəsici və yaxud tez bir antibakterial terapiya istifadə eləmirik ki, 10 günə bir nəticə qoyaq ortalığa. Müəyyən orqanın bərpası üçün müəyyən toxmanın bir vaxt lazımdır. Ümumiyyətlə, bədəndə 7 ildən bir yenilənmə gedir. Yaranma gedir. Hər orqanın da özünün vaxtı var. Məsələn, damarlara gəldikdə 2 il müddət lazımdır ki, bizə o leksiya oxuyan alimlər vardı. Onlar ürək damarlarında müşahidələrini bizimlə bölüşürdülər. Apardıqları biotənzimləyici terapiya hesabına, yəni 90% daralmış damarı 60% qədər, 40% qədər genəldə məyə nail olublar. Yəni bu biraz bu saat çox nətər deyim, mübahisəli suallardır. Amma bunu faktiki olaraq angiografiyanın nəticələrini ortalığa qoymaqla nümayiş elətdirirlər. Mən bunu öz sahəm, məşğul olduğum sahə üzrə izləyə bildim. Hamı da izləyə bilmirik. Niyə? Maddi baxımdan bir dəfə veribsə, ikinci dəfə müayinədən yayılan xəstələrimiz külürləndir, çoxdur. Və yaxud biz dəfələrlə özümüz təkrarı olanda yəni müdiriyyətdən icazə alıb pulsuz elətdiririk ki, nəticə maraqlıdır. Mən öz sahəmdə bunu bir neçə xəstəmdə izləyə bilmişəm. Məsələn, 90% daralmış arxa qamış arteriyası və yaxud ön qamış arteriyası müalicənin 4 ayında, yəni yara sağalandan sonra gedir. Yaranın sağalması biz üçün o qədər önəm daşımır. Nə qədər daxili problemə təsirimiz. Və biz təkrarı Doppler müayinəsində həqiqətən də deməli 60% 95-dən 60%-ə qədər damar genəlməsinin şahidi olduq. Və pasiyentlər bunu tam anlamırlar. Onlar üçün maraqlı olan yaranın sağalmasıdır. Yəni, hər bir pasiyentimizə də tövsiyə edirik ki, 6 aydan bir, heç olmasa ildə bir dəfə siz təkrari profilaktik müalicələrə müraciət eləməyiniz şərtdir. Çünki bugün, tutaq ki, sağaltdım, bugün bədənin müəyyən resursları hesabına hələm cavan, 5 ildən sonra axı həmin cavanlıq qalmır, insanın daha müqaviməti də azalır. Bir də mən çox qeyd eləmək istərdim, önəm verirəm. Biotənzimləyici terapiyanın biz ancaq bu yaraların sağalmasından getmir söhbət. Ümumiyyətlə, bütün bədənin yenilənməsi. Yəni, bu ayaqda yara varsa, damar mənşəlidir. Deyək ki, bu artıq qidalama pozulub. Bunun ürəyi necə qidalanır, bunun beyni necə qidalanır, bütün orqanizmə necə mübadilə gedir? Orqanizmin göstəricisidir. Vəhdət şəklində təsir olunur. İndi damarı olanın damarı düzəlirsə, tutaq ki, siniri zədələnənin sidiri, sümüyü zədələnənin sümüyü, bu üç variantda gedişatə malikdir. Amma bədəndə yenilənmə gedir. Müalicədən sonra pasiyentin özü özündə hiss edir cavanlaşmanı, gümrahlaşmanı, elə bir ki, həyata olan həyat sevgisi artır. Bizə ilk gələndə xəstələr həyatdan küskün gəlirlər. Amma gedəndə həyata qapanıb, həyata açılmış bir vəziyyətdə, cəmiyyətə qayıdış bir vəziyyətində gedirlər. Bunu hər bir xəstəmizdə görürük və bir də qeyd etmək istərdim, heç tutaq ki, yarası yoxdur, diabet xəstəsidir. O qədər var ki, insulini artırılır, tabi olmur, müəyyən möhkəm rezistentlik yaranır insulinə qarşı və yaxud həbləri qəbul edir, şəkəri sala bilmirlər. Bax, bu məqamda biotənzimləyici terapiya hüceyrənin o klev siklinə qədər təsir vaidinə malikdir ki, o səviyyədə yuv təmizləmə apardıqca o pasiyentin vurulan insulinin qədəri də, dərəcəsi də azalmağa nail ola bilirik və bu böyük bir vaxt, yəni 6 ay, 1 il xəstəyə təkan verir ki, yəni növbəti müalicələrə qədər
gələ bilsin. Ümumiyyətlə, inteqrativ tibbə müraciət edən xəstə, əgər ayağında yara varsa, onun mədə bağırsağı üçün problemlərinə görə, deyək ki, mikrobiotan sağalması üçün müalicələr gedirsə, o çaşmamalıdır. O bilməlidir ki, mənim ayağımdakı problemi deyil, təkcə bunu burada müraciət etməyəcəklər. Burada xəstəliyi yox, xəstəni müalicə edəcəklər. Yəni, bütün orqanizmə yanaşılacaq. Diabet xəstələri arasında aşağı ətraflarda gecikmiş fəsadlardır. Bu patologiyanın, bu problemin inteqrativ tibblə müalicəsindən danışaq. Qaranlıq mikroskopik müayinənin böyük məlumatları, informasiyası olur. Xoranı görməmiş, o ayaqdakı ləkələri izləməmiş ilkin şikayətlərdə müraciətləridir. Şəkərli diabetə olan patient zatən aterosklerozu sürətləndirəcək. Bioloji təbabət, biotənzimləyici terapiya belə hallarda nə verə bilir xəstələrimizə? Orqanizmdən toksinlərin təmizlənməsi üçün drenaj detoksikasiya deyilən metodumuz var. Yeni toxumaların, hüceyrələrin yaranması üçün şərt yaradan bir metodlardır. Bir çoxlarınız mütəmadi olaraq bizə müraciət edib soruşursunuz ki, hansı əsəb sakitləşdirən dərmanı tövsiyə edirsiniz? Mən kəsinliklə Nervanormu tövsiyə edirəm. Yəni, bu sadəcə bir reklam deyil, bu həqiqətən də sinanmış Avropa keyfiyyətli bir dərmandır. Nevroz ümumiyyətlə əsəb gərginliyi günümüzün ən böyük problemlərindən biridir və nəyə görə Nervanorm? Çünki bu sırf bitki mənşəli bir dərmandır. Bu, yalnız əsəblərinizi sakitləşdirmir, bu həm də yüksək əhval-ruhiyyə yaradır və siz özünüzü tam relax hiss edirsiniz. İstifadəsi çox rahatdır. Hər qutunun içində 60 dənə kapsul var və bu bir ay müddətində sizə kifayət edəcək. Arzu xanım, biz inteqrativ tip həkimləri olaraq, siz də, mən də, yəni biz bilirik ki, bizə müraciət edən xəstəni biz kompleks şəkildə yanaşırıq. Əsasən də siz də, mən pediatram, pediatr olaraq uşağı çox sahəli həkimlərə göndərmirik, lazım olduqda ixtisas sahibinə göndəririk, amma sizdə bir ayaq problemi ilə müraciət edən şəkərli diabet xəstəsi varsa, o müxtəlif sahələr üzrə dediyimiz o komandan üzvlərinə yönləndiriləcək. Buna cavab istəyərdim sizdən və bir də bir fikrinizi almaq istərdim ki, bir patientin, deyək ki, akademik tibbdə endokrinoloqu var, akademik tibbdə onun cərrahı var, damar cərrahı var, müayinələri orada aparılır və s. Onun inteqrativ tibbdə ancaq siz olaraq, yəni bir trofiki xora mütəxəssisi olaraq, biotənzimləyici, müalicə mütəxəssisi olaraq, siz onun həkimi olaraq, yəni akademik tibbdə olan o komandayla bir yerdə işləyə bilərsinizmi? Yoxsa artıq gələn patient hər kəsi dəyişməlidir, sizin komandanı seçməlidir? Hər cür variantlarla üzləşirik. Ola bilər, patient təzəlikcə keçib həmin mütəxəssislərin qəbulundan maddi baxım etibarı ilə onu yükləməmək məqsədi ilə mən bir inteqrativ tip həkimi olaraq o müalicələri apara bilirəm. Ancaq hər bir halda daha önəm daşıyır ki, klinikamızda müalicə gedirsə, klinikanın mütəxəssisləri tərəfindən izlənilsin. Biz həqiqətən də bir komanda şəklində fəaliyyət göstəririk. Cərrahi müdaxilə, tutaq ki, yaranın təmizlənməsi, işlənməsi, müəyyən nekrotik ocaqların təmizlənməsi şərtdirsə, buna cərrahımız müdaxilə eləyir. Endokrinoloq insulinoterapiyanı tənzimləyir. Amma hər bir halda önəm daşıyan bir sənətiyyəsi var, o nutrisiologumuzdur ki, o ümumiyyətlə bütün xəstəliklər, bəlalar başımıza ağızdan gəlir, qidalandığımız məhsullardan gəlir. Bu, bilavasitə diabet xəstələri üçün önəm daşıyır. Bu baxımdan nutrisiologun fərdi olaraq həmin orqanizm üçün tərtib elədiyi protokol, pəhriz önəm daşıyır. Yəni, bütün bunları biz kompleks həyata keçiririksə, bağırsağın yulması, hidroklonoterapiyaya önəm veririksə, həqiqətən də şəkəri tez bir vəziyyətdə artıq cilovlaya bilirik. Tənzimləyə bilirik. Bədəndə digər şikayətləri də xəstənin. Elə pasiyent var ki, neçə il bizdə qabaq bizdə müalicə alıb, növbəti gəlişində deyir ki, doktor, mənim yadımdan çıxdı, sizə demədim. Mənim gözlərim pis görür, indi yaxşı görür. Mənə olub öz təcrübəmdə adını xatırlamıram, amma Türkiyə vətəndaşı həkim zəng alıb mənə telefonda öz təşəkkürünü bildirirdi ki, deməmiş o təkrarı müayinə eləyəndə
Patient deyib ki, siz bəyəm göz üçün müalicə alınırsınız. Patient deyib, yox, başım ayağıma qarışmışdı. O anlayıb ki, bu biotənzimləyici terapiyanın gücü hesabına digər problemlər də həlli deməkdir. Hətta burada infarktın və insultun profilaktikası da aparıla bilir. Həmin xəstələr, çünki risk qrupundadırlar bu xəstələr üçün. Və mən bir nüansı burada üstündən, altından daha doğrusu, üstündən basaraq, altından xətt çəkərək qeyd etmək istəyirəm. Dieta nutrisioloq dediniz, yəni ki, dietoloq, nutrisioloq, integrativ tipdə xəstəyə müdaxiləsi. Burada həm də onun dietoterapevt kimi. Yəni, qida ilə müalicə yanaşması önəmlidir. Yəni, müraciət edərkən deyə bilər ki, mənim başqa yerdə dietoloqum var. Yaxud deyə bilər ki, mən şəkərli xəstəyə nələr olmazı bilirəm və mən tərzimi saxlayıram. Burada sadəcə bu deyil. Burada bədəndə gedən gizli iltihabı da ortadan qaldıran qidalar aşkarlanır və onlar rasiondan çıxarılır. Çünki bədəndə gedən gizli iltihab, yəni adicə bildiyimiz, deyək ki, ağ un məhsulları deyək, sütün özü, yəni şəkər, bunlar sadəcə şəkəri qaldırmır. Bunlar bədəndə gizli iltihabı artırır və gizli müəyyən yağ növləridir və gizli iltihab da artanda bütün proseslər kəskinləşə bilir, yəni sağalmaq istəmir. Və Arzu xanım, mən istərdim ki, son söz olaraq bizi izləyən tamaşaçılarımıza ayağında xorası olan, olmayan, şəkərli diabetdən əziyyət çəkən, yəni ki, bu risk altında yaşayan insanlara və müxtəlif müalicələri keçən insanlara son sözünüz nə olardı ki, onlar niyə görə inteqrativ tip həkimi də bir daha deyək üstünə əlavə olaraq özlərini seçməlidirlər? Yəni, təkrar edirəm, onların həkimləri ola bilər, onlar hardasa müalicə ala bilərlər, dispanser nəzarətdə ola bilərlər, klinikasına, sahə həkimi üzrə, amma onların bir inteqrativ tip həkimi olmalıdır və bu niyə olmalıdır? Bu, o baxımdan olmalıdır ki, növbəti, əgər kroniki xəstədirsə, növbəti fəsadların qarşısına almaq məqsədi ilə orqanizmə heç bir ziyan etmədən, yəni ziyansız preparatlar hesabına orqanizmdə sağlamlaşmanı təmin etmək, sağalmanı təmin etmək, təmizlənməni təmin etmək şərtdir. Mən qeyd edim ki, Almaniyada 6 aydan bir bu müalicələr diabet xəstələri üçün şərt sayılır və ilk 10 dəfədə drenaj detoksikasiya aparılırsa, təmizlənmə, növbəti 10 seansda burada alfa-lipoid turşusu və eyni zamanda Krebs siklinə təsir edən bioloji preparatlar tətbiq edilməklə hüceyrə səviyyəsində yəni təsir olunur və həm yerli immunitet, həm ümumi immunitetin bərpasına nail olunur. Bu, ənənəvi təbabətdə mümkün deyil. Çox sağ olun, Arzu xanım. Mən düşünürəm ki, biz izləyən tamaşaçılarımıza biz ümumi məlumat çatdıra bildik. Düzdür, konkret burada nəyi, hara, necə edirik göstərə bilmirik. Amma növbəti verilişlərimizdə, sizinlə növbəti görüşlərimizdə hazır olun. Biz maket üzərində də olsa o nöqtələri göstərəcəyik, o bioloji aktiv nöqtələri göstərəcəyik. Çünki 5000 il tarixi olan bu Çin təbabətindən gələn bu bioloji aktiv akupunktur nöqtələrlə ki, inteqrativ tip həkimi işləyir və ora nə üçün hansı məhlullar icra edir, inyeksiya edir və bu necə təsir edir? Biz bunları ayağına olaraq göstərməliyik. Bu, necə deyərlər, insanlarımız da bu göz yaddaşı ilə almalıdırlar. Çünki sözlə deməklə də olmur. Arzu xanım, biz bildiyimiz kimi hazırda epidemiya dövründəyik. Koronavirus hələ ki, insanlarımızdan əl çəkmir və şəkərli diabet xəstələri həm immun sistemi zəif olan, həm mikrosirkulyasiyası pozulan, həm qan laxtalanması pozulan bir insanlar siyasındadır. Varmı təcrübənizə belə hallar? Koronavirus infeksiyasını keçirdi, vəziyyəti pisləşdi, o mənadakı yaralar yox idi, indi yarandı, yaxud yara sağalmışı təzədən yarandı, yaxud da ki, ümumiyyətlə bu qan dövranı ayaqlarda, ətraflarda pozulmağa başladı. Əlbəttə ki, bu son bir il, üç ay olar da biz belə xəstələri izləyirik, artıq korona keçirmiş xəstələrdir ki, növbəti fəsadlarla bizə müraciət eləmiş olurlar. Pəncə üstü yaranan yaralarla əlaqədar və yaxud ayaqlardakı şikayətlərlə əlaqədar. Yəni, bunlarda da müayənə aparmaqla xüsusilə D-dimer göstəricisi böyük önəm daşıyır. Qanın laxta trombozlarla müraciət edən pasiyentlərimiz var. Bu, niyə belə olur? Koronavirus laxtalama sisteminə təsir edir. Çünki koronavirusun təsir etmək bir sahə yoxdur, yer yoxdur bədəndə. Demək, damarların divarına təsir edir, sinirlərə təsir edir, laxtalama sistemini oyadır, immun sistemini çox zəiflədir, leukatitləri çox aşağı salır. Yəni, bütün bunlarla bağlıdır. Yoxsa bir səbəb var bu şəkərli diabetlərin koronavirusa görə ağırlaşmasında?
zaten diabet xəstələrində bu dediyimiz sistemlerde dəyişikliklər gedir, yaşanılır. Virus xəstəliyinə də yoluxma daha da fəsadları tezləşdirir və müdafiə sisteminə azalma hesabına həmin fəsadlarla pasientlər üzləşirlər. Bir də Arzu xanım yeri gəlmişkən, bu insanları çox düşündürür. Onlara peyvənd olarmı? Koronavirus infeksiyasını keçirməyən, amma şəkərli diabetin əziyyət çəkən, hazırda da ayağında yara ola bilər olsun, yaxud yaranır, yaxud var idi sağalıb. Onlara koronavirus infeksiyasından qorunmaq üçün peyvəndlənmə mümkündür mü? Bu yerində araşdırılmalıdır. Pasientin bədəndəki vəziyyətlər, xəstəliklərin nəzərə alınmalıdır, ağırlıq dərəcəsi mütləq nəzərə alınmalıdır. Əgər COVID keçirmiş pasientdirsa, deməli, aparılan analizlər hesabına, orada MC-də olan görüntülər hesabına müqavimət yaranıbsa, ehtiyac yoxdur. 14-dən yuxarı bu qeyd olunursa, ehtiyac yoxdur. Amma yoxdursa, keçirib və müqaviməti də yaranmayıbsa və əgər göstəriş varsa, yerində bu əll olunmalıdır. Onda peyvənd olunmalıdır. Ümumiyyətlə, bu xəstələr xroniki xəstələr hesab olunur və elə ölkəmizdə olan Sinovac peyvəndinin təlimatında xroniki xəstəliklərin kəskinləşmə dövründə olmaz deyə qeyd edilir. Yəni, əgər kəskinləşmə yoxsa, demək ki, icra edilə bilər. Bir də mən qeyd etmək istərdim ki, bax, bu diabetik pəncə haqqında biz bugün danışdıq. Bu kimlər risk qrupuna aiddir ki, bunlar vaxtında müayinəyə cəlb olunsun. Ümumiyyətlə, belə pasientlər diabetik pəncə deməli, şöbələri və yaxud həkimləri tərəfindən müşahidə aparılır. Əgər həyatında yəni, ayağı ilə əlaqədar trofik orası olmayıbsa, pulsasiyası yaxşıdırsa, qənaət bəxşdirsə, yəni ilkin müayinədə göstəricilər yaxşıdırsa, belə diabet xəstəsi ildə bir dəfə olmaqla diabetik pəncə mütəxəssisləri tərəfindən müayinəyə cəlb olunmalıdır. Yox, əgər deməli, pulsasiya əllənmirsə, və xorası nəbzi əllənmirsə ayaqda, şikayətləri qabarıqdırsa və anamnezində xora olub, sağalıb, özü tərəfindən lap ola bilsin. Xəstə var, deyir, olmuşdu, özüm sağaltdım. Yəni, belə pasientlər də şamil olur. Artıq anamnezində xora qeyd olunursa, belə pasientlər 6 aydan bir mütləq şəkildə mütəxəssislər tərəfindən müayinə və müalicələrə cəlb olunmalıdır. Yox, əgər bir ayağı artıq amputasiya olunubsa və yaxud hər iki ayağında işemiya güclü surətdə izlənirsə, belə pasientlər 4 aydan bir olmaqla, deməli, bioloji təbəbət mütəxəssisləri tərəfindən və yaxud diabetik pəncə mütəxəssisləri tərəfindən müayinə və müalicələrə cəlb olunmalıdır ki, yəni daha ağır bir fəsadla üzləşməsinlər. Aydındır, təşəkkür edirəm. Sizə uğurlar arzu edirəm. İşlərinizdə daha da yəni yaralar az olsun, amma sizin sağaltdığınız yaralar daha çox olsun. Təşəkkür edirəm gəldiyiniz üçün. Belə, əziz tamaşaçılar, bugünlük verilişimiz bu qədər. Biz sizinlə sağollaşırıq. Əlbəttə ki, müvəqqəti, növbəti verilişlərdə görüşənədək özünüzə yaxşı baxın. Yeni videolarımızı izləmək istəyirsinizsə, kanalımıza abunə olub, bildiriş bölməsini aktivləşdirin.